بزنید. این خانه آتش زده را در نزنید. Kapı yanandan sonra sahabelere tavşırdı. Evime gelende kapını kucadan dövmeyin. Yavaş dövün Zeynep korku. İn khane ateş sedera der nezeni. Az ma ki güzeş. Az ma ki güzeş. Maderi ra diger. Der khane be piş çeşme dokter. Nezeni. Dayan. Kum ülemalarından idi. Özüme danıştı. Ben bu şehri okudum. Dedi başıma geleni koy deyim sana. Gece evde hanımla sözümüz biraz yok geldi. Ben uşaklar da var idi. Elimi kalkızdım. Bir sihirli vırdım hanıma. Süp gettim işime. Akşam geyden de gördüm kapını açtı. Elini koyup yüzüne hanım. Ağlatı. Dedi sen bir Hazreti Zehra. Beni vuranda uşakların kapağında vurma. Süp zencidenden o kızım yüzüme bakıyor. Diyen olmadı namert. Senin kapağında Zehra'nı vurma. Zehra'nı vurma. O yaralı Zehra görüm onu çok. Allah ekber. Ben hanım Fatime'nin Mersiye Han nökeriyim. Şahlara koşma beni, kadrimi pamal eleme. Dedi Zehra ölünü eyledi ehya. Verme, olmaz İsa'da bu kudret. Beni ihmal eleme. Olmaz İsa'da bu kudret. Beni ihmal eleme. Söyleme tebreye düşmene Zehra'ya delil özürü ilm ile ehrimene dellal eleme. Olmasa ruh ve cer Kabe Hüseyin'in nenesi baba zehmeti hacı çekip nefsü bir hemmal eleme. Gitme Mekke'ye, gitme, eğer Mehmet-i Zehra yüreğinde yoktu, müfte hambalıktı. Olmasa ruhu ve gerçeğe Hüseyin'in nenesi, zahmet-i hacı çekip nefsini hammal eleme. Hikmet-i balığa bu, ismet-i dünya Zehra. İsmet o fezl o şeref lefzidi. Mana Zehra. İsmet o fezl o şeref lefzidi. Mana Zehra. İstesin Kur'an'ı bir kelimede hatm eyleyesin. Ya Muhammed denen. Biliyorum çünkü mazar da açıktı. Ay bu bir rivayeti yazanlar ya Allah yola geçsin. Bir rivayeti ki yazıyorlar. Çünkü mazar da benavalar neylersin. Yazıp da bir rivayeti. Bu halkı öyle dedim. Düzü bu. 75'i Necef idi. Erdevin idi Tebriz. 75'i bedelme kaldılar. Necef. Erdebil Tebriz. 75'i bedelme kaldılar. Günleri, Şanbazar da biliyorum açıktı idarakla. Ama sen iki burada gelirsen kademime kurban olur. Koymuyorsan Zehra'nı yazık ağır ola. Allah sizi Zehra sayesinden kenara salmasın inşallah. Allah sizi ay yasa gelenler, düştürer bimaristanlar avarası elemesin inşallah.
اسمت و فضل و شرف لبس دی معنا زهرا کلمه محمد ده بیلم استیسن بنام دالم ده نسه بند اخیام چخ مزاهم اغمارم استسون قرآنی بیر کلمه ده ختم ایلیسن یا محمد دنن یا محمد نبی اهل نصر یا زهرا کلن بلبل دانشان بلبلی که عاشقه دنیا و آخرت کلدی سولدی بلبله کل کمدی متحتر حمدا بلبلر سولدی سن Gül dedi, Zehra, Zehra. Deseler ruh nedir? Aistuda yeselunaka enir ruh. Deseler ruh nedir? İsmet-i Zehra dedin. Olma kendin. Güle bu ismeti timsal eleme. Bu size şamil oldu. Sage-i gheyr yüzil. Sage-i zehra bir dem. Elan siz o bir demi intihab edersiniz. Niye heyleşirsen? Bakın ki şan mazara çıktı. Sage-i gheyr yüzil. Sage-i zehra bir dem. Bir demay əhl nəzər ömr elə, səd sal eləmə, istəsən həzrəti subhan diyə əhsən sözü və, nam-ı zəhradı o söz, yaz onu öp, qoy közü və. Nam-ı zəhradı o söz, yaz onu öp, qoy közü və, nə qədər tərif edirlər. Doğrudan kimin ləyadəti var? Xud-i Peyğəmbər də öz çıxarı qədər tərif edir. Fatımət-i Ummu Əbiha. Fatımə mənim mənəmdir. Düzdür, Peyğəmbər də tündiyə bir Fatıməni Allah tərif edir. İnna ədeyna kəl qosər. Qadaları almay tarif. Ve gol yok çoban, Musa zamanının çobanı tokucayı, tavşemem ben çakeret, çağrık et düzem, konem şane, seret. Ay tarifi nene dili bunu deyip bile, Arabini başa düşmeyen ben, anlamayan. Nene dili ne deyip seni, Fatıma'nın tarifinle, hallak-ı bibediyle. Ay heyet-i Abbasiye gelenler. Nene dili Allah'ın sözü bu ole. Hallak-ı bibediyle terdid yok sözümde. Hallak-ı bibediyle terdid yok sözümde. Dünyada Ali Ahmet bir nuridir gözümde. Hilgetlerimde çoklar eşk eyleyimler ama Zehra'nı halk eden de eşk eyledim özümde. Size kurban olun ki bu tür alıyorsunuz. Hilgetlerimde çoklar eşk eyleyimler ama Zehra'nı halk eden de eşk eyledim özümde. İndi ağlaşar o, 2-3 dakika ağlaşar o, yasın yaraşırı ağlamadı. Yasın yaraşırı sızıntıdı. Hikmet-i bağlıqəv o, ismet-i gülya o Zehra. İsmet-i fəzl-i şərəf ləqsidi. Məna Zehra burada qaldı söylədi bülbülə gül kimdi mütəhtər hamıdan bülbülər zeylədi sən gül dedi Zehra Zehra Fatimə surətinə nədi bir dənə kəlməyə surət gəlib də hə
Niye gelmiş dolandı? Zehra'nın suretini adıcelerden dal dal yana düşeyim. Sözün dalı yana düşeyim. Fatime suretine sili vıran tane veren. Beh beh beh. İnsan demey olmaz. Doğrudan gelemiyor kurban şahı. Fatime suretine sili vıran tane veren. Çare yok. Etse şefaat özü hatta Zehra. Çare yok, etse şefaat özü, hatta Zehra, teşnedür lütfü ve, teşnedür lütfü ve bitabüre işi eleri. Nola etşanları, nola etşanlara imdad edesen. Ya Zehra, nolar açanlara imdad edesen. Ya Zehra, ne de fəxreylemesin şiəsənin mənsəbü və atobun fəxrisən, ay ümmi əbiha, Zehra. Mən ölüm gəlim bu Zehranı bir dəfə deyək, ondan sonra iki xəz sizə ciriz vırın müsibət oxuyum. Bunu deyək, Zehranı belə deyək, Zeynəbin ürəyi söylüsün. Ay baba, köy nənəmin yasına nə qədər cəmahət gəlir. Necə fəxr eyləməsin şiəsənin mənsəbü və atobun fəxrisən, ay ümmi əbiha, Zehra. Əli deyə hər gün məccidə gedin, Peyğəmbər rəhmət dayanı qapımızın qabağında. Nə dey əssəlamu əleykə ya Əli, nə dey əssəlamu əleykum ya əhlə beytin məbəddi. Yox, görəyəm dey əssəlamu əleykə ya ümmə əbiha. Məndən nənəmə səlam olsun, Zəhra, Zəhra, ya Rəsuləllah, vırılan nənəvə canım qurban, evində döyülən nənəvə canım qurban, ayağa, kulaq az, kulaq az, Zəhra qaçı qapını yaçı, yüzün boyu atasının qədəmlərinə, Esselamu aleyke ya Resulallah, Esselamu aleyke ya Habiballah, Peygamber kolların dolayı boynuna kızım dua ya Rab. Balam mene Resulullah deme, sahabelerin vazifesidir ama sen mene dede denen, sen mene ata denen, Ali'di andola Allah'a. Bir dəfə görmədim baba deyə, amma qapıyla divar arasında qalan üç dəfə dedi, ay baba, baba yandım, ay baba yandım, ay baba. Ha, Mahmud deyə, görüm onu. Üç defa dedi, ay baba, yandım ay baba. O ki bəq dedim ki, başıma gelip görmüşəm. Nənəsi ölənlər bilər. Nənənin bəzi vəsiyyət yollar onu sahibinə deməz. Onu evi böyük kızına deyər. Özücən xəbər alıyam Əlinin evinin böyük kızı kimci neçəsini var. 4 ya 5 sinni var. Esma deyi gördüm Zehra belə var. Bir Esma kızımı çağır gelsin eve. Nene balıyla ki bir de bahem oldular dedi. Kızım benim kolum kalbi. Valla kolumu dola boynuma valla. Allahu Ekber. Görün düz nenenin vesiyetini ya yok. Pardon. Kızım. Evimin böyük kızısan bala, evime kefil edürəm səni.
Vallahi içi bacı içi kardeş kalesiz aybala. Erdoğan'ımızı birbirimize andırın bala. Kim bacağın serağızı tez yandırın. Ha, hami hami hami. Ay baş baş lan. Düz nenenin vəsiyyəti idi. Allah əmrə rəhmət eləsin. Nənə diləcəyini gün batacağı, çərağızı tez yandırın bala. Qorxutmayın özünüzü. Qaranlıqda qalmayın. Zeynəb sizdən nənə çətindir doya, sizdə doymayın. Bala didarimə gəlin, gözümü yolda qoymayın. Tüm akşamlar olanda yolcu gözlerim ay bala. Bala, bala. Gem dizlerimi ay bala tez tez kucaklama. Zeynep mene Hüseyin'im olan yerde ağlama bala. Heydər maralı zəhra, eldən aralı zəhra. Heydər maralı zəhra, eldən aralı zəhra. Qəbrə gedən gecəylər, sine yaralı zehra. Kabre giden geceyle, sine yaralı. Lay lay yaralı zehra. Lay lay yaralı. زمزمه های
دعای زهرا را. آلار توجهلر سیلر سباحلار سهر مزاری زهرا مصادفتی جمع اینه İmam Zaman ağaya muhtəs olan gün nənəsini yasıdı. Ağa, gələ bilməsin, gəlmə. Bu millətə nə cavab verərsən? Nənəmizin yasına gəlir. Bəyəm dədəmizin yasına gəlir. 1400 ildən sonra sənin nənin adına gəlir. Gələrsən inşallah, qonaqları özün yola salarsan. Ki, qardaşlar oxudu. Ağlayıp ağladana şəxsən özü nazir olar. Nənənin adı gələn yerdə oğul nazir olar inşallah. Sabahlar səhər məzari. Hazreti Zəhra bu da heyət yapasın o gözəl rəsvəsumatındandır. Növbə kimindi Zəhra balasını. Çox əcibdi. Səhər məzari Zəhra, növbədə Zəhra balasını. İltimas dua.